Ağcabədi Regional Mədəniyyət İdarəsi, Laçın rayon Ağanus kənd mədəniyyət evinin bədii rəhbəri, mən Abdullayeva Solmaz Əlmərdan qızı, bugün dünya miqyasında pandemiya elan olunan koronavirus infeksiyasının ölkəmizdə yayılmasının qarşısının alınması məqsədi ilə dövlətimiz tərəfindən elan olunmuş və xüsusi karantin rejiminə bizlər də biganə qalmamışıq və evdə qal aksiyasına qoşulmuşuq. Ancaq buna baxmayaraq biz işlərimizi onlayn davam etdiririk. Bugün sizlərə Rəcəbov Ayaz Tural oğlunun söylədiyi şeiri təqdim edəcəyim. Atam işdən gələndə elə bir iki nur saçır. Anamın çöyəsində təpəsün çiçək açır. Gülür qardaşım bacım, sevinir babamla. Atam işdən gələndə ən çox sevinən mənəm.